Gördüyünüz bu sakinlərin evlərinə getmək üçün məhəllə arası yolları olsa da, təəssüf ki, onlar həmin yoldan istifadə edə bilmirlər. Səbəbi isə həmin yolun firma sahibi tərəfindən, belə demək olarsa, zəbt edilməsidir. Məhz buna görə, Ramana qəsəbəsi Süçülü Safxoza adlanan ərazidə yaşayan 100-dən çox sakin hər gün dar, ensiz küçələrdən keçmək məcburiyyətində qalır. 2016-cı ildən burada yaşayıram mən. Bizdə bugünkü gün bu yolumuz problemdir. Bir dənə maşın gəlib həyətə girə bilmir. Nəsə bir yangın olsa, heç bir pajarına gəlib bura girə bilməyəcək. Burada biz gələndə planda var idi ki, bu firma söküləcək buradan. Amma 5 il keçir də üstünə, hələ də sökülür, yenə də sökülür. Bu küçələr hamısı düzünə çıxmalıdır, düz olmalıdır. Amma fakt bu firma bir küçə, 1, 2, 3 dənə küçənin yolunu kəsib bu firma. 3 dənə küçə, 3-ü də düz çıxmalıdır. Bax, buradan indi belə gedirik, burada kiminsə girdi. Sabah gəlib bu da tikəcək burada ev, ondan sonra bu yol bağlandı. Samolyotla gəlib düşməliyik bura biz. Ərazidə yaşayanlar deyir ki, xoşbəxtlikdən bu vaxta kimi məhəllədə hər hansı bir bədbəxt hadisə baş verməyib. Əgər fövqəladə vəziyyət yaranarsa, bu keçilməz yollardan sakinlərin harayına kim gələcək? Bax, bu hələ ki məlum deyil. Maşınlarımız keçə bilmir, yol darısı qaldı. Bizim əsas məsələ problemimiz budur. Bu firma bizə yol versin, olmasa böyük maşın keçə bilmir. Allah uzadır, səhər burada bir pajar olsa, pajarını buradan keçə bilməyəkdir. Yolcu samısı bağda görsün, yol nə vəziyyətdədir. Heç olmasa bizim tələbimiz odur ki, bizim yolumuzu açsın, rahat çıxaq, gedək gələk yerimizə. Demək olar ki, mən burada 6-cı ildir burada yaşayıram. Bu 6 il ərzində nə gəlib bu firmanı söktürdülər. Yəni, mən deyə bilmərəm, məsəl üçün, bu firma bu yola çıxıb, ara çıxıb, amma bu bizim yolumuzun üstündədir. Bunu bizə satan adam dedi ki, bu firma söküləcək, sizin yolunuz düz olacaq. Sonra da bu evlərdə, bu sakinlər də gəldilər burada evdiklər. Yol oldu cəmi 2 metr yarım. Balaca maşın keçmir, böyük maşın ümumiyyətlə keçmir. Fermanın sakinlər üçün yaratdığı problemlər bitib tükənmək bilmir. Belə ki, fermadan ətrafa yayılan qoxu yay aylarında sakinlərin işini daha da dözülməz edir. Elə ərazidə çəkiliş apardığımız zaman ferma ərazisindən ətrafa yayılan xoşa gəlməz qoxu ciyərlərimizə doldu. Ferma bizə narahatçılıq edir. Sərmon yayı var, iyi qoxu milçəyindən dayanmaq olmur. Bu biri. İkincisi nə qalanda bu küçə, baxın. Burada nə bir dənə ambulans keçə bilmir, nə bir dənə yanğın söndürmə fövqəladə hallar gələ bilməz. Və yaxud da ki, durub bir köç olsun, bir şey olsun, bir dənə iri maşın keçə bilməz. İyi də olur, qoxu da olur, ağca milçəyi də olur. Amma ki, belə, nə onlar razılaşmır, nə də ki, torpağı satanlar razılaşmır ki, bizə burdan çoxumuzu biraz yol versinlər. Sakinlərin qarşılaşdıqları vəziyyət göz önündədir. Ferma sahibinin mövcud problemlə bağlı nə düşündüyünü öyrənmək üçün sakinlərlə birlikdə üz tutduq yaxınlıqda yerləşən ferma ərazisinə. Ferma ərazisi, ferma 65-ci ildən burada tikilib, sakinlər də 2015-də qanunsuz olaraq gəlib bu kənd təsərrüfat təyin. Amma deyirlər bizim qanunlu kağızımız var da. Varsa bir dənə göstərsin görə kənd təsərrüfat təyinatlı torpaqda nə tərif tikiblər. Bura bu ferma 1965-ci ildə istifadəyə verilib. Torpağın təyinat kənd təsərrüfat təyinatlıdır. Burada tikinti olmaz. Yəni sakinlər həqiqətən sakinlər yox, əziyyət çəksin. Sakinlər əziyyət çəkib çox gözdə. Sakinlər qanunsuz iş görüblər. Başa düşürsən, burada qanunla olmaz tikinti. Təəssüf ki, qarşı tərəf də problemə öz pəncərəsindən baxdığı üçün bu sakinlərin haqlı etirazına səbəb oldu. Başa düşürsüz, siz də bizi başa düşün. Çünki heç olmasa bizə bir maşının yol verin ki, bizim qanunsuz deyil. Bənadır olur bu evlər qanunudur. Bizim o tərəf qanunsuz, bura qanunudur. Uzun sürən danışıqlardan sonra sakinlərlə ferma sahibi arasında az da olsa razılığa gəlmək mümkün oldu. Qonşularım mənə razılığa gəldilər ki, gedib şikayət eləyəcək ki, aidiyyatlı qurumlara. Məsələn, hələ yollarını axtaraq görə necə, hansı yollarla bu, məsələn, bu problemi aradan qaldıraq, bizə köməkli eləsinlər bu problemi. Bizə lazım ki, bizim yolumuzu versin, bizə başqa şey lazımdır. Mübahisəli məsələ ilə bağlı Ramana qəsəbə icra nümayəndəliyi ilə əlaqə saxladıq. İcra nümayəndəliyindən sözü gedən problemə aydınlıq gətirdilər. Sözü gedən ərazi vaxtilə Abşeron rayonunun icarə torpaqları olmuşdur. Lakin sözü gedən ünvanda yolun dar olması sakinlərin haqqlı narazılığına səbəb olur. Bununla bağlı məhkəmə orqanlarına müraciət olunması tövsiyə olunur. Məhkəmə qərarı olduğu təqdirdə Sabunçuların İcra Hakimiyyətinin əməkdaşları tərəfindən hər bir köməklik göstəriləcəkdir. Belə çıxır ki, bu mübahisəli məsələnin hüquqi baxımından həll olunma ehtimalı var və ferma sahibindən şikayətçi olan sakinlərin məhkəməyə müraciət etməkdən başqa çarəsi qalmır. İnanırıq ki, məsələnin həlli tapıldıqdan sonra sakinlər rahat, geniş yollardan istifadə edib mənzil başına problemsiz çata biləcəklər.